Yaxşı, o torpaq əgər uğrunda ölən varsa vətəndir, burada torpaq sözündən sonra vergül qoyulmalıdır. Niyə qoyulmalıdır? Xitab deyil, bir şey deyil. Amma həm hazırla görürük bunu. Torpaq uğrunda burada birlikdə işlənən bir cümlə özü deyil uğrunda sözcüyündə. Həm də ki, biz bunu nəsrə çevirsək, belə olur. Əgər uğrunda ölən varsa, torpaq vətəndir. Torpaq vətəndir. Birinci cümlə budaq cümlədir, ikinci cümlə baş cümlədir. Budaqla baş arasında vergül olmalıdır. Bu heç, bu onsuz da mübahisə predmeti deyil. Torpaq vətəndir. Əgər uğrunda ölən varsa desəydik, yenə də bir dənə vergül olacaqdır orada. Amma burada baxın, budaq cümlə gəlib girib baş cümlənin sözlərinin arasına. Düzdür, normativ bir hal deyil bu, nəzdində olur. Amma bu halda biz mütləq orada vergülü qoymalıyıq. Belə, torpaq, baş cümlənin bir hissəsi buradadır. Əgər uğrunda ölən varsa, vətəndir. Ona görə burada mütləq vergül işarəsi olmalıdır.